Gəncədə güclü külək bir sıra fəsadlara yol açıb. Gecə saatlarında başlayan təbii hadisə nəticəsində iri gövdəli ağaclar aşıb, əhalinin müəyyən hissəsi qazsız və işıqsız qalıb. Belə ki, şəhərin azərtifə qadlanan yaşayış massivində iri gövdəli ağac aşıb. Nəticədə ərazidən keçən qaz və elektrik xətti sıradan çıxıb. Təxminən 100-ə yaxın şəhər sakininə elektrik enerjisi və mavi yanacağın verilişində fəsadlar yaranıb. Hadisə yerinə Gəncə şəhər icra hakimiyyətinin rəsmiləri, həmçinin digər aidiyyatı qurumların nümayəndələri gəlib. Aşan iri gövdəli ağac ərazidən götürülüb. Lakin vətəndaşların elektrik enerjisi və mavi yanacaqla təminatı istiqamətində işlər aparılır. Bildirək ki, təbii hadisənin yaratdığı fəsadlar şəhərin müxtəlif yaşayış massivlərində də qeydə alınıb. Təbiət hadisəsinin yaratdığı problemlərin aradan qaldırılması yönümündə işlər aparılır. Thank you.